Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Azizcan Az saytının bugünkü qonağı, Ordu Az saytının hərbi eksperti, ehtiyatda mayor Ədalət Verdiyevdir. Ədalət bəy, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Ümidvaram, bugünkü müsahibəmiz biz izləyənlərin ürəyincə olacaq. Ədalət bəy, ilk öncə istəyirəm belə bir sualla sizə müraciət edeyim. Ötən günlər ərzində Ermənistan Müdafiə Nazirliyinin yekun hesabatı dərc olundu. Bu hesabat hansı məsələləri nəzərdə tuturdu? Müdafiə Nazirliyinin, Ermənistan Müdafiə Nazirliyinin bu həftə ərzində dərc etdiyi hesabat bir neçə məsələləri, əsas məsələləri nəzərdə tuturdu. Bu məsələlərdən biri silahlı qüvvələrin və idarə etmə sisteminin yaxşılaşdırılmasını, silahlı qüvvələrin modernləşdirilməsini, onların bir neçə yeni müasir silahlarla təmin olunmasını nəzərdə tuturdu. İdarə etmə sisteminin yaxşılaşdırılması əslində çox ciddi və 1-2 ay ərzində başa çatacaq bir proses deyil. Nəzərə alsaq ki, Ermənistan silahlı qüvvələri uzun illər ərzində bu sistemlərin yenilənməsinə ciddi diqqət yetirməyib, buna görə də həm tabor, briqada, korpus və mərkəzi idarə etmə məntəqələri arasında bu sistemlərin yenilənməsi kifayət qədər böyük maliyyə xərcləri, həm də ciddi texnoloji avadanlıqların əldə edilməsini tələb edir. Silahlı qüvvələrin informasiya, proqram, riyazi, hüquqi, təşkilati, texniki və s. bir çox saylı təminat növlərinin yenilənməsi uzun müddət tələb edən bir prosesdir. Ona görə də bu vədlərin belə bir qısa müddət ərzində yerinə yetiriləcəyi real görünmür. Ədalət bəy, İdarə etmə sistemləri dedik. Bu idarə etmə sistemlərinin yenidən qurulması və modernləşdirilməsi hansı prosedurlar nəzərdə tutur? İdarə etmə sisteminin yenilənməsinin əsas məqsədi informasiyanın əldə edilməsini, onun emal edilməsini, ötürülməsini, paylanmasını və ya ehtiyac yarandıqda onun dəyişdirilməsinə sərf olunan zaman müddətini qısaltmaq məqsədi ilə daşıyır. Yəni, qısaca olaraq belə deyə bilərik ki, bunun idarə etmə sisteminin yenilənməsi son məqsədi qoşunların idarə etmə effektivliyini, səmərəliyini artırmaqdan ibarətdir. Lakin, biz son illərdə Ermənistan mətbuatını və orada baş verən hadisələri, eləcə də Ermənistan Müdafiə Nazirliyinin rəhbərliyi altında keçirilən təlimləri daim nəzərdə saxlayan birisi kimi deyə bilərəm ki, ən yüksək səviyyəli generalların, polkovnik və ali zabit heyətinin iştirak etdiyi tədbirlərdə biz hazırdakı hesabatda adı çəkilən avadanlıqların nəinki müasir, hətta modernləşdirilən bir versiyalarına belə rast gəlmirik. Hal-hazırda istənilən bir mühafizə xidmətinin istifadəsində olan mobil vasitələr var, yəni əl radiostansiyaları dedik, onlar rəqəmsaldır. İdarə etmənin ən rahat üsullarından biridir, yəni istənilən zabiti, istənilən anda, istənilən komandir və yaxud da rəis heyəti istənilən anda onunla əlaqəyə, birbaşa əlaqəyə, şəxsən əlaqəyə girə bilir. Hətta bu radiostansiyalara erməni ordusunun zabitlərində biz təlimlərdə nümayiş etdirdiklərini görmürük. Bunlar rəqəm üzərində, vərəq üzərində yazılmış bəyanatlardır. Halbuki, müasir həyatda, ordularda artıq radioreli stansiyalarından, jammer tipli radioelektron müdaxilə vasitələrindən, etalon tezlik ötürücülərindən, peyk rabitə sistemindən və saymadığımız müəyyən naviqasiya sistemləri və s. GPS və s. onlardan artıq istifadə olunur. Halbuki bunların heç biri olmadığı halda bir ilə hamısını birdən-birə dəyişdirəcəyik, hamısı yenilənəcək, bu real görünmür. Digər tərəfdən də biz bir çox beynəlxalq təşkilatlar var, hansı ordunun
kimdən, nə vaxt, nə qədər, hansı məbləğdə əldə etdiyi texniki, hərbi təyinatlı və ya ikili təyinatlı məhsulların haqqında hesabatları ilə tanış oluruq. Təəssüflər olsun ki, bu hesabatlarda da Ermənistanın idarə etməni modernləşdirmə məqsədi ilə hansısa müasir sistemləri əldə etdiyi barədə rəqəmlərə rast gəlmirik. Ədət bəy, Ermənistan tərəfi hər zaman ordunun modernləşdirilməsindən bəhs edir. Burada reallıq nədən ibarətdir? Baxın, belə bir şey var. Yəni, bir ağ vərək kağız götürüb, mən də orada çox sayda bir öz fikirlərimi, istəklərimi, arzularımı, diləklərimi yazaram. Lakin bu mənim imkanlarıma, həm maliyyə, həm texnoloji imkanlarıma uyğundurmu? Məsələ bundadır ki, Ermənistanın bir vərəqdə yazdıqlarına baxsaq, onların yerinə yetirilməsi Ermənistanın illik büdcəsindən daha başa gəlir. Buna görə də bunun reallıqla heç bir əlaqəsi yoxdur. Bu sadəcə müzakirə mövzusu olmalı deyil, yəni Ermənistanın bu bəndləri birilə ərzində yerinə yetirilməsi. Buna görə də hesab edirəm ki, heç bir reallıqla əlaqəsi olmayan bir planın sadəcə yazılması, dilə gətirilməsi daxili auditoriya hesablanmış bir addım, insanların sakitləşdirilməsi, hakimiyyət dəyişdirsə hər şey dəyişəcək mesajını verilməsinə xidmət edir. Nəzərə alsaq ki, bu son 2 ay bundan öncə Nersisyan adlı bir hərbi ekspert özü hakimiyyətə yaxın olan birisidir. Özünün fikirlərində 2016-cı ilə qədər Ermənistan silahlı qüvvələri heç bir müasir texniki vasitələr əldə etmədi. Kimi bir bəyanat səsləndirdi. Bu bəyanatdan sonra biz bir ağ kağızla hər şeyin dəyişəcəyini düşünürüksə, yanlışa yol vermiş olarıq. Ədət bəy, Ermənistan tərəfi müddətli xidmət hərbi qulluqçularının ərzaq və təchizat şəraitini yaxşılaşdırdığını iddia edir. Bu barədə nə deyə bilərdiniz? Bilirsinizmi, əslində 2018-ci ilin oktyabrın 21-nə qədər Ermənistan ordusunun ərzaqla təchizatı əvvəlki başnazir Sarkisyan ailəsinə yaxın olan bir şirkətə bağlı idi. Paşinyanın öz oğlunu orduya göstərməsi şousunda sanki oğlu evdən ərzaq istəyirmiş kimi belə bir məlumatlar yayıldı. Paşinyan mətbuat konferansında ordunun ərzaq təminatının çox pis olduğu və dəhşətli dərəcədə yeyiləcək bir şey tapılmadığını öz dili ilə ifadə etdi. İndi tarixlərə diqqət edək, yəni rəqəmlərlə danışaq. Oktyabrın 21-nə qədər köhnə sistem idi. Bundan sonra Paşinyan oğlunu ziyarət elədi. Noyabr ayının əvvəllərində belə bir bəyanat səsləndirdi ki, orduda hər şey pisdir. 2 ay sonra Müdafiə Nazirin bu bəyanatı çıxır, ordunun ərzaq təminatının yaxşılaşdırılması ilə bağlı gürültülü bəyanatlar bir hissəni işlənin görüldüyünü, digərində davam etdirini bildirir. Lakin gəlin faktlarla danışaq. Ərzaq probleminin aradan qaldırılması üçün ilk növbədə əvvəlki bu qazanda əlini qızdıran elementləri oradan ayırmaq lazımdır. Bunun üçün istintaq, araşdırma və s. Yəni, 1 ay, 2 ay buna elə zaman lazımdır. Ardınca ordunun qida rasionunu təsdiq etmək lazımdır. Onu təyin etməkdən ötürü ekspertlər çalışmalıdır ki, bir insan nə qədər yeməlidir ki, əskəri yükü daşıya bilsin. Bu da bir yəni elmi araşdırma tələb edir. Yəni, hər bir ölkənin özünün insanların tələbatına uyğun bir qida rasionu var. Bunu təyin edirlər. Üçüncü, bu qida rasionuna uyğun tender sənədləri hazırlanır. Yəni, Müdafiə Naziri elan edir, mən nə qədər, hansı ərzaqdan almaq istəyirəm, bunu tenderə çıxardır. Tender sənədlərini şirkətlər alır, öyrənir. Bu şirkətlərə də 1 ay vaxt öyrənməyə lazımdır. 1 ay vaxt tender sənədini hazırlamağa lazımdır. Sonra təkliflər verilir. Müdafiə Nazirləri tenderin açılması üçün doğrumu, düzgünmü, yanlışmı bir tenderlərin açılma mərasimini keçirir. Həm
təklif verən şirkətlərin iştirakı ilə bu tenderlər açılır, hamının verdiyi rəqəmlər analiz olunur və qalib elan olunmasına, yenə də bir ayda buna lazımdır. Qalib elan olunandan sonra onunla müqavilə imzalanmalıdır, sifarişlər verilməlidir, ilkin ödəniş olunmalıdır. O şirkət bu təchizatı çatdırmalıdır və son əskərə gedib çıxmasına qədər buna ən azı bir il vaxt lazımdır. Bu, iki ay ərzində olunacaq bir iş deyil. Digər bir tərəfdən, hər bir əskərin qida rasionunu normal bir səviyyə çatdırmaq üçün Ermənistan ən azı ildə 100-120 milyon dollar vəsait məsrəf eləməlidir. Lakin bugünkü gün 600 milyon həddə yalnız bu il keçməyə nail oldular. 600 milyon büdcəni 100 milyon artırıblar. Onu da tək ərzaqa xərcləsələr, yerdə nə qaldı? Digər vəsaitlər nəyədən olunacaq? Zaten bu hesabata baxdıqda il ərzində o qədər çox böyük işlər görünürmüş kimi bir görüntü yaradılıb. O görüntülərin nə ilə ödəniləcək? Gələn il həmin işlər davam etməlidir, bağlana bilməz. Orada elə bir şey ki, davamlı olaraq bu məsrəfləri tələb edəcək. Ona görə də mən Ermənistan ordusunun ərzaqla verdiyi müəyyən yüksəlmələr ola bilər, müəyyən. Amma bunların köklü şəkildə dəyişəcəyi, əlavə vəsait ayrılacağı, yəni ordunun ərzaq təminatına ən azı 20% əlavə investisiya qoyulacağını zənn etmirəm. Bu bəndləri yazarkən 3-5 sual versək ki, ön xəttdə duran əskər yeməyi hansı sobada bişirir, cavabı tapılmayacaq. Zaten biz 2016-cı ilin aprelində mənə ön xəttdə alınmış səngərləri bir-bir hamısını gəzdim, baxdım. Primitiv ictimai icma quruluşunda iki kəsək üstündə bir qara hispas basmış, bitli bir əli yatacaqlar, qazanlar, qablar, deyiləcək deyil. Yəni, yayınlanıb deyə bunun üzərində çox deyənmək istəmirəm. Bəs Ermənistan Müdafiə Nazirliyinin müttəfiq ölkələrlə və beynəlxalq təşkilatlarla əməkdaşlığı hansı səviyyədədir? Bilirsinizmi, burada fikir versəzsə, onların əməkdaşlıq dedikdə sanki bir tərəfdaş ölkələrə bir minnət vururlar. Sanki bunların Ermənistana böyük bir ehtiyacı varmış, Ermənistan da bu tərəfdaşlığı davam etdirir. Amma vəziyyət tam əksinədir. İrəvanın bu dövlətlərə, bu əməkdaşlığa ehtiyacı var. Yəni, İrəvan həm KTMT ilə, həm ətrafla, həm Rusiya ilə, həm digərlərlə əməkdaşlıq etməyə məcburdur. Onun başqa çıxış yolu yoxdur. Onun çıxış yolu olsaydı, Ermənistan çox rahatlıqla onlardan kənara çəkilərdi. Ermənistanın bugünkü günə qədər həyatda qalmasına, dövlət kimi pis-yaxşı ömür sürməsinə zatən onun tərəfdaşları borcludur. Əgər bu tərəfdaşlar olmasaydı, indi biz sizinlə başqa bir mövzunu müzakirə etmiş olardıq. Ermənistan Müdafiə Nazirliyi hərbi qulluqçuların mənzil təminatı barədə vədlər verir. Bu, realdırmı? Nə qədər realdır? Mən bu hissəni daha doğru, biraz daha geniş işıqlandırmaq istəyirəm. Ona görə də icazə verirəm, mən necə yazılıb hesabatda onu oxuyum. Hesabatda belə deyilir, mənzil təminatı çərçivəsində hərbi qulluqçulara əmlak hüququ ilə pulsuz mənzillərin verilməsi və yeni inşa edilən xidməti mənzillərlə təminat prosesinin həyata keçirildiyi, zabit heyətinə uzun müddətli və güzəşli ipoteka krediti layihəsinin Ermənistan hökuməti tərəfindən təsdiq edilərək qüvvəyə minməsi, bu layihənin qəbul edilməsi nəticəsində ildə 500-ədək zabitin mənzil şəraitinin yaxşılaşdırılmasının gözlənildiyi, qanunla müəyyən edilən əsaslarla hərbi xidmətdən buraxılan və mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan keçmiş hərbi qulluqçu kimi siyahıya alınan şəxslərin mənzil şəraitinin yaxşılaşdırılması məqsədi ilə
dövlət büdcəsindən vəsait ayrılması, bu vəsait əsasında 1000-dən artıq keçmiş hərbi qulluqçunun mənzil şəraitinin yaxşılaşdırılmasını nəzərdə tutulduğu qeyd olunur. Bu, kifayət qədər abzas uzun olduğuna görə bunları mən hissə-hissə açıqlayacağım ki, tamaşaçılarımıza aydın olsun. Mənzil təminatı çərçivəsində pulsuz əmlak hüququ ilə pulsuz mənzillər verilir. Çox gözəl. 1000 ədəd mənzilin zabitlərə verilməsi və yaxud da mənzil şəraitinin yaxşılaşdırılması 1000 nəfərə verildisə, deməli, o mənzil şəraiti var idi, sadəcə bu yaxşılaşdırıldı. Deməli, 1000 dənə mənzil boşaldı, elə deyilmi? 1000 zabitə verdik 1000 nəfərlik evləri ordunun evsiz zabitlərinə paylandı. Ermənistan ordusunun tərkibin götürsək ki, bugünkü günə təxminən 40 min nəfər civarındadır. Bunun 10%-i zabit olarsa, bu 4 min nəfər edir. 1000 nəfərə yeni mənzil verildi, 1000 nəfər də boşaldılan mənzillər digər zabitlərə boşaldığına görə. Digər tərəfdən 500 nəfərində ipoteka ilə əlavə, hətta bu ipotekanı nəzərə almasaq, əvvəlki illərdə də heç olmasa 1000 nəfər evlə təmin olunubsa, o zaman demək ki, 2020-ci ildə Ermənistan ordusunda artıq sıravi əskərlərə ev paylayacaqlar, belə görünür. İkincisi də ki, bu maddənin özündə bir anlaşılmazlıq var. Yəni, hər il 1000 dənə ev veriləcəksə, 4000 nəfərlikdən tutaq ki, indiyə qədər yarısı təmin olunub evinə, bu ildə 1000 nəfərə veriləcək, 1000 nəfər evsiz adam var, o da gələn il alacaq. Yəni, zabitlər bu qədər mi şuursuzdur ki, dövlət ipoteka ilə ev verdiyi halda gedib, üzr istəyirəm, ipoteka ilə deyil, dövlət 1000 nəfərə əmlak hüququ ilə ev verdiyi halda zabitlər gedib, ipoteka götürüb, üzərində əlavə faiz ödəyib ev alsınlar. Bu, biraz gülün səslənir. Ermənistan hökuməti fevralın 6-sında Hərbi Sənaye Dövlət Komitəsinin inkişafına dair 5-illik proqram qəbul etdi. Bunu Azərbaycan potensialı ilə müqayisə etmək olar? Bilirsinizmi, əslində müharibə hər iki dövləti məcbur edir ki, öz silahlı qüvvələrini bəlli bir səviyyədə silahlanmayla, texnikayla təmin etmək üçün hərbi sənaye kompleksini inkişaf etdirsinlər. Rəqəmlərin dili ilə danışaq. Ermənistanın hazırda real sektorda, mən onlarla müəssisə sayıram ki, buna zaten daha sonra toxunaram, onlar hazırda bağlandılar, bir neçəsi bağlandı. İndi də onlar Paşinyan hakimiyyətə gəldikdən sonra çalışırlar ki, bu sənaye kompleksini Müdafiə Nazirliyinin tabeliyindən çıxarsınlar. Müqayisəyə gəldikdə isə Azərbaycan hazırda 20-dən çox müxtəlif ölkə ilə ölkəyə sadəcə silah idxal eləyir. İxracımızı demirəm, o fərqli mövzudur. 20 ölkəyə idxal eləyir. Bunların arasında 1200-dən çox müxtəlif adda silah, sursat və s. digər avadanlıqlara rast gəlmək mümkündür. Azərbaycan özünün zirehli vasitələrini istehsal eləyir. Bir çox modellərin modernləşməsi ilə məşğul olan şirkətlərimiz ortaya çıxır. Türkiyə, Belarus, Cənubi Koreya, Cənubi Şərqi Asiyanın bir çox ölkələri, Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Pakistan, ABŞ-ın özü belə Azərbaycandan silah alır bu gün. Bunu Ermənistanın hansısa bir müəssisəsi ortaya bir sənəd qoya bilibmi, mən filan ölkəyə hansısa miqdarda, hansısa rəqəmdə silah satdım. Bizim artıq silah ixracımız 200 milyon dollardan daha artıqdır. Nəzərə alsaq ki, bizim silah istehsalımızın əsas hissəsini Müdafiə Nazirliyi aldığına görə, ona görə də biz ixracı ikinci dərəcəli vəzifə kimi görürük. Yəni, ilk növbədə öz ölkəmizi təmin etməyə
çalışırıq. Global Firepower deyə bir indeks var, rating. Belə də adlanır, Global Fire Index 2018, yəni sonuncu. Ora diqqət eləsək, artıq Azərbaycan hərbi güc reytinginə görə 53-cü yerə yüksəlib, Ermənistan isə 84-cü yerdədir. Aramızda böyük bir uçurum var. Yəni, rəqəmlər danışan yerdə mənim nəyəsə fikir bildirməyim, belə deyək, bəlkə də ehtiyac qalmır. Rəqəmlər... Ədət müəllim, ümumiyyətlə, bu proqramın qəbul edilməsində məqsəd nədən ibarət idi? Məqsəd nədən ibarətdir? Ermənistan müharibə labüdlüyünü anlayır. Bu, bir mənalıdır. Bunu digər dövlətlər də anlayır. Sadəcə bunu istisna etməyə çalışanlar, status quo qorunmasına çalışanlar var. Bunu istisna etmək olmaz. İndiyə qədər birinci məqsəd odur, yəni müharibə labüdlüyü. Müharibə yoxdursa, nə edirsən bu qədər pulu orduya xərcləyirsən və s. ordu saxlayırsan, silahlar alırsan və s. İkinci problem. Artıq Ermənistan anlayır ki, Rusiya silahların tədarükündə müəyyən qədər gözləmə mövqeyinə üstünlük verir, silah təchizatını biraz məsafəli, biraz daha uzatmağa, biraz kreditlərin ayrılmasında rəqəmlərin aşağı düşməsini, əvvəl 200 milyon isə artıq 100 milyon ayrılır, bu 100 milyonun da imzalanması diqqət etsəniz 2 ilə yaxın bir müddət çəkdi. Ermənistan baxır ki, bu sabah Rusiya silahı verməzsə, nə olacaq? Buna görə də daxili bir infrastruktur formalaşdırmağa, ən azından bunun bir görüntüsünü yaratmağa məcburdur. Diqqət etsək, Müdafiə Nazirliyinin bu istiqamətdə konturlarını dəqiq qeyd etmək mümkün deyil. Harada, nə və nə qədər istehsal edəcəklər? Yeni silahdan danışırlar, amma ortaya bir real görüntü və ya onun belə deyək, sınaqları, hansı ölkəyə satıldığı, kimlə müqavilə bağlandığı bu barədə konkret bir sənəd qoyulmur. Ortalama olaraq diqqət etsək, 2-3 şirkət var ki, sadəcə bəyanat səsləndirir. İstehsal etdik, sərgiyə çıxardıq. Mən onların hər biri ilə yaxından tanış oluram, onların analizlərini hazırlayıram. İndi də IDEX sərgisində Abu Dhabi-də bir sərgiləri var, orada da müəyyən silahları göstəriblər. Bu silahların elələri var ki, 50-ci illərdə artıq mövcud idi. Sadəcə 2 ayaq əlavə eləməklə, tutaq ki, snayperə götürüb əl pulemyotundan, 2 dənə əyaq qoyublar. Bununla da insanlara bunu yeni silahdır, bunu buradan Abu Dhabiyə sürüyüb insanlara təqdim eləmək gülüncdür. Bu silahı 63-cü ildə artıq silahlanmada mövcud idi. Bu qədər, yəni, absurd bir layihələrə yeni, müasir, modern, müxtəlif adlar taxırlar. Bəzən də bu adlarla oynayırlar. Çalışırlar ki, insanlara müasirlə modernləşdirilmiş silahı eyni fraza ilə sırsınlar. Bu yaxınlarda bir şirkət vardı, Avtomatika Elmi İstehsalat Birliyi var, Yerevanda yerləşir. Bu şirkətin Müdafiə Nazirliyinin tabeliyində olarkən 94 milyon dram vəsait alır. Məqsəd də Ermənistanın hava hücumundan müdafiə vasitələrini modernləşdiriləcək və s. və ilaxır müqavilə imzalanır. Heç bir modernləşmə getmədi. Şirkətin bu layihə ilə bağlı işləri prokurorluqda, hərbi prokurorluqda araşdırılır. Ardınca bu yaxınlarda məlum olur ki, Müdafiə Naziri yenidən eyni şirkətə 2 tranşla 60 milyon dram köçürür. Zatən birincisini bu şirkət məhv etmişdi. Təzədən 2 dəfədə 120 milyon dollar dram köçürməyin məqsədi nə idi? İndi isə məlum olub ki, keçən ilin son ayında şirkətin rəhbəri, familiyası Eduard Ohanyan, şirkətin direktoru
bu avtomatika zavodunun bir neçə böyük dəzgahlarını satıb, üsyan edən işçilərin maaşını ödəyib. Yəni, nədən danışarsan, nədən deyəsən, heç özün də söz tapa bilmirsən. Ədət bəy, Ermənistanın hərbi sənaye kompleksinin istehsal həcminin artılması və onu sənayenin aparıcı sahələrindən birinə çevrilməsi mümkündürmü? Bax, deyim sizə, əsasən Ermənistanın öz potensialı imkan vermir ki, hərbi sənaye kompleksinə ciddi sərmayələr yatırsın. Çünki bu elə bir kompleksi, bu arpa biçini deyil, bağda əkini deyil ki, payızda səpəsən, yazda yığasan. Bu sahəni yetişdirilməsi üçün uzun müddətli sərmayələr, yatırımlar, personallar, kadrlar hazırlanması, sənayenin gücləndirilməsi, o belə deyək, yüksək texnologiyaların əldə edilməsi, bunlar hamısı zaman, maliyyə tələb edən spektrlardır. Ermənistan bir neçə dəfə böyük xarici şirkətlərlə, Paşinyan görüşdü, Leonardo ilə və s. və ilaxır və ölkədə onlara imtiyazlı şərtlərlə iş qurmalarını da təklif etdi. Hazırda heç bir şirkətdən müsbət bir cavab alınmadı. Alınması da gözlənilmir, çünki Ermənistanın ərazisində qurulub istehsal olunacaq məhsulun işğalçı bir dövlətin məhsulu kimi geniş bir reyting qazanması heç kim arzulamır. Bir çoxları gedib Çində avtomobil istehsal eləyir. Çox böyük markaları orada görə bilirik. Amma Ermənistana zəiflər belə gəlmək istəmir. Birinci, ərazi qonşuları ilə münasibət baxımından hamı ilə belə deyək, ərazi iddiası, hətta İranın özü ilə belə, Gürcüstanla indi başlayıb Samsun-Cavaxetiyə. Yəni, ölkənin potensialı imkan vermir ki, hansısa xarici şirkət gəlib orada iş qursun. Bu həcmin artırılmasını real həyatla müqayisə edək. Son illərdə 8 böyük müəssisə bağlandı. Adı ilə deyə bilərəm mən. Abovyan şəhərində yarımkeçici qurğuların diod platalar istehsal edən ATİS, Açıq Səhmdar Cəmiyyəti bağlanan. Abovyanda ikinci zavod olan mikrosxemlər istehsal edən Aşviç, Açıq Səhmdar Cəmiyyəti. Aparan şəhərində NİK, Açıq Səhmdar Cəmiyyəti bağlandı. O konnektorlar var, onu istehsal edirdi. Dilcan şəhərində rabitə vasitələri istehsal edən NORK, Qapalı Səhmdar Cəmiyyəti. İravandakı birləşdiricilər və ştekerlər istehsal edən NORK, Açıq Səhmdar Cəmiyyəti. İravanda digər bir elektrik mühərrikləri zavodu yenə bağlandı. Üç məhzində hava müdafiə sistemləri üçün yaddaş matrisaları, qeydiyyat avadanlıqları istehsal edən elektron Açıq Səhmdar Cəmiyyəti. Bunların hamısının bağlanması göstərir ki, bu bəyanatlar sadəcə pafosdur, boş bir, ciddi bir əsasları olmayan bəyanatlardır. Əgər bunu böyük bir qlobal gücə çevirmək istəyirsənsə, sənaye dövlət komitəsini inkişaf etdirmək istəyirsənsə, həmin müəssisələri bağlamaq deyil, onları modernləşdirmək, yeni texnoloji avadanlıqlarla, cihazlarla, dəzgahlarla təmin etmək lazımdır. Müəssisənin bağlanılması, onu yenidən olan dövlətə olan böyük miqdarda işıq, elektrik, kirayə borclarına görə əmlak komitəsinə verib satışa çıxarmaqla sənaye kompleksi inkişaf etməyəcək ki, bura ciddi rəqəmlərdə investisiyalar yatırılmalıdır. Bunlar isə hələ ki, Ermənistan imkanları xaricindədir. Ədət bəy, maraqlı bir məqam da odur ki, İravan istehsal etdiyi hərbi sənaye məhsullarını beynəlxalq bazarda rəqabət qabiliyyətinin kəskin artırılması bu proqrama daxil edilib. Bu barədə nə deyərdiniz? Deməli, mən Ermənistanın istehsal elədiyi yenilikləri, sınaqları öz marağım daxilində daim izləyirəm. PKT, bax dedim sizə, 50 il qabaq istehsal olunmuş bir texnologiya. İndi o mövzuya qayıdıram. 62-ci ildə PKT silahı vardı.
Zaten bu silahın istehsalında nəzərdə tutulmuş ki, bu idarə uzaqdan idarə olunacaq. Nə deməkdir? Yəni, bunu qoyurdular tankın üstünə, amma tankın içində və yaxud da digər döyüş maşının içində düyməyə basmaqla həmin silah, üstü olan silah atır, mərmi atır. Bu qədər sadə, bu nəyə bənzəyir? Yəni, elektrik işığın buradan da söndürmək olar, koridordan da söndürmək olar və yaxud da elektrik stansiyasından da. Yəni, naqilin uzunluğuna bağlıdır. Eyni sistem 62-ci ildən tətbiq olunub və piyada döyüş maşınlarının hər birində və yaxud da zirehli personal daşıyıcılarında bu tətbiq olunan PKD silahını biraz naqillə daha uzun məsafəyə uzadıblar və bunun da adını qoyublar ki, biz yeni texnologiya sınaqdan keçirdik və yaxud da bir PUA-ları var idi. RPG-26 adlı idarə olunmayan bir qumbaratan var. Bu qumbaratan bir dəfəlikdir. 250 metr məsafədən yalnız zirehli vasitələrə təsir edə bilir. Götürüb PUA-nın üzərinə, kvadrikopter tipli PUA-nın üzərinə 2 ədəd bu 250 metr atəş məsafəsi olan bir silahı qoyublar. Onu da sərgilərə, Armitex-də və s. nümayiş etdirirlər. Bu silahın hansı müharibədə düşmən sənə porşenli mühərrikə malik, yəni daha yüksək səs çıxaran bir puanı 250 metr məsafədə sənə özünə yaxınlaşmağa imkan verəcək ki, sən də gəl məni vur. Yəni, sadəcə intihar etmək istəyən bir insan o puanı o qədər məsafəyə yaxın buraxacaq. Qumbaratanın da atışını mən ondan istifadəçisi olmuşam. Yəni, bu, sərxoş dana kimi uçur, bildinizmi? Yəni, stabil bir trayektoriyası yoxdur. Sürət aşağı olduğuna görə, belə öz oxa ətrafından kənara, sağa-sola müəyyən yayınmalarla uçur. İndi diqqət eləyək. Bunu insan çiynindən atanda, yəni insan onu istər-istəməz, bir sərt bir şəkildə saxlayır. Atanda belə bu, sərxoş dana trayektoriyası verir. Havada, Dağlıq Qarabağ, külək, yağış və sən də belə bir heç bir dayağı olmayan qumbaratandan atəş açırsan. Bu, ən yaxşı halda əks tərəfə sönə bilər. Yəni, PUA əks istiqamətdə hərəkət edə bilər, öz trayektoriyasını dəyişə bilər. Ən, belə deyək, pis halda isə həmin qumbaratanı əks tərəfə və yaxud da öz mövqeylərinə tərəf yönəlməsinə səbəb ola bilər. Belə bir sistemləri know-how kimi, yenilik kimi davamlı olaraq bazarda rəqabət qabiliyyətli məhsulların artırılması kimi qələmə verməkləri heç məqsədə uyğun deyil. Yəni, yaratdıqları ilə hədəfləri arasında ciddi bir fərq var. Əvvəlcə bir şey yaratmalısan, sonra onun rəqabət qabiliyyəti haqqında müqayisə ediləcək bir xarakteristikalar ortaya qoyulmalıdır. Sınaq epizodları, sınaqları, atışı və zərbəsini nümayiş etdir. Ondan sonra hamı da desin, amin. Ədət bəy, belə bir sualım anlamaq istəyirəm sizə. İrəvan hərbi sənayeyə gənc istedadlı mütəxəssislərini cəlb etmək məqsədilə hərbi sənayeyə və elmi təhsil sistemi ilə əməkdaşlığı daha da inkişaf etdirməyi hədəfləyir. Mümkündürmü? Əslində qalarsa, mümkündür. Mümkündür. Yəni, universitetdir. Mən burada kafedralar yaradıram. Bu kafedralara müəllim-professor heyəti cəlb edirəm. Optik kafedram ayrı olur, atəş hazırlığı ayrı olur, konstruktora ayrı yetişdirirəm, partlama işin ayrı, istehkamçılar ayrı. Hər biri üçün ayrı kafedralar ayrılır. Müəllim heyəti cəlb olunur. Texniki ədəbiyyat, yeni ədəbiyyatlar, 50 il, 70 il bundan qabaq şeylə işləyəcəksə, əziyyətdən dəyinmək. Bu proses başa çatdıqdan sonra laboratoriyalar mütləq hər bir sahə üzrə sınaq meydançaları, sınaq laboratoriyaları, səhra sınaq şəraiti hamısı yaradılır. Müəllim, professor heyəti mütləq bu silahlarla uzun müddət münasibətdə olan birilər olmalıdır. Sadəcə o silahdan istifadəçi kimi deyil, bu silah niyə görə
bu texniki xüsusiyyətləri niyə görə az və ya çox göstərdiyini analiz edəcək və onu lazımi göstəricilərə çatdıra biləcək müəllim heyətlə gedir. Kitabda yazılanı şagirdə oxumaqla bir şey dəyişməz. Bununsa yaradılması həm vəsait, həm kadr, həm də belə deyək, ciddi texnoloji inkişaf tələb edir. Hazır ki, dövrdə istək var. İstək kağızda yazıblar, istəyirik. Amma yerinə yetirilməsi reallığını zaman göstərər. Bunu izləməyimiz lazımdır. Bəs Ermənistanın beynəlxalq şirkətlərlə əməkdaşlığı hansı səviyyədədir? Beynəlxalq şirkətlərlə bir neçə dəfə xarici şirkətləri dəvət elədilər. Mən sonuncu Leonardo'nu dəqiq bilirəm. O, mənim başqa mətbuatdan, xarici mətbuatın hansındansa tərcüməsini oxudum. Dəvət olunurlar. Lakin onların Ermənistanda, belə deyək, perspektiv görmürlər. Yəni, orada istehsal elədim sonra. Ermənistanın alacaq qabiliyyəti yox. Ki, deyəm ki, buna ciddi bir sayda həmin şirkət öz məhsulunu satıb, nəysə bir qoyduğu sərmayənin geri dönüşünü təmin edəcək. İkinci bir tərəfdən, Ermənistanda istehsal olunsa belə, bunu İran, düşünmürəm, İrana, Avropa şirkəti İrana sata bilməyəcək, sanksiya altındadır. Gürcüstan zaten bunu çox rahatçılıqla, NATO əli ilə alır. Azərbaycan, Leonardo ilə əməkdaşlığı 4 il, 5 il qabaq qurub və bu gün də davam eləyir. Kimə satacaqlar Ermənistanda istehsalın məhsul? Sadəcə şirkətə ikinci bir yük kimi həm orada zavod fabrik tikəcək, istehsal sahəsi yaradacaq, sonra da istehsal ixraz etdiyi məhsula görə əlavə rüsum ödəyəcək. Dövlətin də, belə deyək, hakimiyyətin də tam stabilləşməsi, gah çevriliş, gah parlament sisteminə keçid, gah belə deyək, ümumi çalxalanmalar heç bir şirkət üçün hələlik cəlb edici bir effekt vermir. Ona görə də gələcəyin düşünmürəm. Ədət bəy, xatırlayarsınız, Paşinyan hökuməti 2019-cu ilin 6 fevral tarixində Ermənistan parlamentinə 7 bəndli müdafiə siyasəti proqramı təqdim etmişdi. Açıqlanan proqram hansı müddiaları nəzərdə tuturdu? Bir neçə müddiasını mən oxuyum, olduğu kimi ki, səhvə yol verməyim. Bu proqramda belə yazılıb. Ermənistan müdafiəsinin ən mühüm vasitəsi hökumətin təsəvvürünə görə döyüşə hazır silahlı qüvvələri olan, siyasətdən kənar, təkmilləşdirilən və müasirləşdirilən müdafiə sisteminin yaradılmasıdır. Hökumətin proqramına əsasən bu sistem demokratik və mülki nəzarətdə olan hərbi siyasi faydalı imkanları, müasir hərbi sənayeyə və hərbi elmləri səmərəli şəkildə tətbiq etməlidir. Hökumət bu tədbirlərin gözlənilən səviyyəsinə və mümkün müharibənin təbiətinə uyğun olaraq Ermənistana qarşı silahlı təxribatı susturmaq və qarşısını almaq, müharibə zamanı isə hərbi əməliyyatları ən erkən mümkün mərhələdə və Ermənistanı üçün münasib şəraitdə dayandırmaq üçün dövlətin müdafiə qabiliyyətinin səviyyəsini artırmağı hədəfləyir. Diqqət edirsinizsə, Ermənistanın müdafiə, tam hazır döyüş qüvvələrinin, silahlı qüvvənin yaradılması, mövcud vəziyyətin, ordunun mövcud say tərkibinin o cümlədən silahlanmasının nəzərə alınması, hamısını eyni kontekstdə həll etməsi asan məsələ hesab edilməməlidir. Niyə görə? Bu rəqəmlərin dili ilə. Bugünkü gün Ermənistanın, belə deyək, iqtisadiyyatı imkan vermir ki, Ermənistan özünün hədəflədiyi və ya ona kvot ilə imkan verilən rəqəmə silahlı qüvvələrini kompleksləşdirsin. Bir neçə hərbi büdcədən maaş, silah, döyüş hazırlığı, tibbi təminat, yanacaq, nəqliyyat və s. xərclərini çıxdıqdan sonra Ermənistan büdcəsində bütün bu silahlı qüvvələrin modernləşdirilməsinə
maksimum 100 milyon dollar qala bilər. Bunu da dedim. Bunu da ya yemək təchizatını düzəltmək olar. Ya da ki, çox da böyük olmayan silah rabitə sistemlərini, xırda atıcı silahlardan söhbət gedir. Onları mərhələli şəkildə yeniləyə bilər. Yəni, hədəf olaraq planlar və s. yazmaq olar. Amma büdcədə qoyulan vəsaitin həcmi 626 milyon dollardır. Bunun 200 milyondan çoxu ancaq, belə deyək, maaşların ödənilməsi üçün məsraf olunur. Bir 100 milyona yaxın, 60 milyon xərclənir, amma onlar istədiyi səviyyə qaldırmaq üçün gərə əlavə bir 100 milyon da qoyurlar. Büdcə tükənir, bəlkə geyimi var, yanacaq, o birisi, bu birisi. Burada buna görə də hesab etmirəm ki, sırf döyüşə hazır silahlı qüvvələrin yaradılması yaxın illərin planlarında əksini tapsa da real tətbiqi yaxın illərin işidir. İkinci bir məsələ, bunlar hədəfləmişdilər deməli, silahlı qüvvələrin siyasətdən uzaq tutulması. Mümkündür. Buyur, Müdafiə Nazirinin tabeliyindən çıxarırsan baş qərargahı, Müdafiə Naziri məşğul olur ordunun təminatı ilə, silahlı qüvvələrin özü müstəqil bir qurum kimi hər bir şey özü qərar edir, siyasətə qarışmır, generalları, vəzifəli şəxsləri özü təyin edir, generalların təqdimatı sadəcə baş nazir tərəfindən, göndərilən təqdimatlar sadəcə baş nazir tərəfindən təsdiq olunur, ordunu seçkilərə cəlb etmirsən, hər bir şeydən kənar tutursan. Mümkündür, amma edə biləcəklərmi? İnanmıram etsinlər, çünki bu seçki elektoratını daim Paşinyan əlində saxlamağı düşünəcək. Əgər elə etməyəcəkdirsə, orduda bu qədər generallar niyə misin vəzifədən çıxardı? Nə var ki, əvvəlki siyasi sistemə aid olduqlarına görə onlarla generalı vəzifədən atdı. Bunların hamısını nəzərə gördükdə məlum olur ki, bu sadəcə vədlərdir. Silahlı qüvvələrə bu mülkü nəzarəti deyir. Bu da mümkündür. Hərbi hissədir, qapısını açıram, jurnalistlər gəlir, baxır, görür, gedir. Amma bu siyasi, bu ictimai nəzarətin bir təpkisi olacaq. Yəni, onlar gördüyü çatışmamazlıqların aradan qaldırılmasını və yaxud da hamısının bəlli bir standartlara gətirilməsini tələb edəcəklər. O zaman bunun aradan qaldırmadıqda ordu və yaxud da siyasi rəhbərlik tənqidlərə məruz qalacaq. Bunu istəyəcəklərini də hələ yaxın illərdə istəyəcəklərini zənn etmirəm. Çünki buna ordu hazır olmalıdır. Sən hər bir şeyi öncədən hazırlayıb qonağı bu studiyaya dəvət edirsən. Mən gəldikdən sonra gedib kamera alınmı ki? Yəni, bu da elə bir şeydir. Öncə ictimai nəzarətə istəyirlər, amma ictimai nəzarətə hazır hərbi hissələri öncə inşa etmək, ordunu modernləşdirmək, sonra bunu tətbiq etmək. Hazırda bunu hesab eləmirəm ki, bu real bir məsələdir. Proqramda Ermənistanın beynəlxalq hərbi siyasi tərəfdaşları təyin edilirmi? Bəli, burada bəzən iki tərəfli, bəzən də çox tərəfli əməkdaşlıqdan söhbət gedir. Mən orada çox axtardım, qonşu sözünü tapa bilmədim. Qonşularla əməkdaşlıq sözə rast gəlmədim. İki tərəfli və çox tərəfli. Düşünürəm ki, iki tərəfli dedikdə Rusiya ilə əməkdaşlıq, çox tərəfli dedikdə isə KTMT və Avropa İttifaqı. Bunların adını hesabatda yaza da bilərdilər. Sadəcə yazmamaqla hər iki tərəfi sanki nigaran bir vəziyyətdə saxlamağa çalışırlar. Ermənistan siyasi hakimiyyətinin qonşuların adını bu sənəddə çəkməməsi ondan xəbər verir ki, deməli, yaxın 5 ildə Ermənistan siyasi kursunda işğalçılıq siyasətindən geri addım atmayacağını dolayısıyla təsdiq etmiş olur. Bu zaman Ermənistanın o qonşularla münasibətlərinə diqqət etsək,
nisbətən normal münasibətlərə malik olduğu Gürcüstan və İranla son aylarda ciddi problemlər ortaya çıxmaqdadır. Gürcüstanın Samskhe-Cavakhetiya bölgəsində ermənilərin orada bir erməni merin əli ilə, yerli merin əli ilə erməni bir Xocalı hadisələrində iştirak edən, bəzi mənbələrə görə Abxaziyada Baqramyan taborun tərkibində Gürcülərə qarşı savaşmış birisinin gətirib Samskhe-Cavakhetiyada heykəlini qoyması, bu tərəfdən Paşinyanın rəhbərliyi etdiyi mənim addımın fraksiyasından olan deputatlardan birinin İranda avtoritar rejimin mövcud olmasına bağlı açıqlamaları Ermənistanın hələ də sabit bir kursa malik olmadığını, hələ də öz siyasi kursunu, qonşularla münasibətini tam dəqiqləşdirmədiyini göstərir. İrana fevralın 27-sində bir səfəri var Paşinyanın. Mən hesab etmirəm ki, orada İran hakimiyyəti bu sualların cavabını ondan soruşmayacaq. Ona görə də bizə bir həftə gözləmək qalır. İranla münasibətlərdə gərginləşdirici digər məqamlar da var. Mən bunu digər yazılarda qeyd etmişəm, ona görə də burada indi xatırlayım yenə də. Paşinyanın 27-sində İrana olan səfərində yalnız bu fraksiyadan olan deputatın sayıqlamaları deyil, həm də digər atom proqramı ilə bağlı bir soruşturma da olacağını, Paşinyanın cavab verməsini gözləyirik. Çünki yadınızdadırsa, 2015-ci ildə Amerika Birləşmiş Dövlətləri İrana qarşı sanksiyaları bərpa etdikdə Netanyahu etdikdə deməli etdikdən bir müddət öncə İsrailin baş naziri Binyamin Netanyahu ABŞ-a səfər etdi və orada kongresmenlər qarşısında böyük bir xəritənin fonunda İranın nüvə obyektlərinin harda yerləşməsi, hara daşınması və obyektləri adı ilə bir çıxış etdi, kongresmenlərin suallarını cavablandırdı. Orada Netanyahu hər şeyi danışsa da, təbii ki, bu məlumatların mənbəsini açıqlamır. Sonradan məlum olur ki, bu məlumatlar İsrailin Mossad xüsusi xidmət orqanlarına əvvəllər Metsamor Atom Elektrik Stansiyasında çalışan erməni əsilli hazırda İranda yaşayan bir fizik tərəfindən ötürülüb. İndi sadəcə məlumatlar dəqiq deyil. Bu fizik kimin patronluğu altında hərəkət edib? Ermənistan xüsusi xidmət orqanlarının, yoxsa Mossadın? Yəni, sadəcə sual bundadır. Digər aspektlər artıq məlumdur. Bu, İranla Ermənistan arasında onsuz da soymaqda olan münasibətlərin daha da soymasına gətirib çıxara bilər. Ədalət bəy, Ermənistanın daha çox sayda silahlı qüvvələr yaratmaq niyyəti realdır mı? Nə dərəcədə realdır? Yenə rəqəmlərə istinad eləyək. Deməli, Avropada adi silahlar və qüvvələr haqqında müqavilə mövcuddur. Burada hər bir dövlətin hansı sayda silahlı qüvvələr, artilleriya, döyüş maşınları, reaktiv sistemlər saxlaya biləcəyi və şəxsi heyət təbii ki, hansı sayda şəxsi heyət saxlaya biləcəyi haqqında bir kvota mövcuddur. Bu kvotaya görə Ermənistan 60 min nəfərlik şəxsi heyətə, 110 ədəd tanka, 140 ədəd zirehli döyüş vasitəsinə, 239 ədəd 100 mm-dən böyük çapa malik artilleriya qurğusuna, 16 ədəd döyüş təyyarəsinə, 15 zərbə helikopterinə və s. malik olan silahlı qüvvələr saxlaya bilər. Baxın, rəqəmlərlə danışıq. 60 min icazə verilib. Lakin indiyə qədər Ermənistan silahlı qüvvələrinin sayı heç bir zaman 45 min nəfəri aşmayıb. Bu, Ermənistanın özünün
və ekspertlərinin açıqladığı rəqəmlərdir. Yəni, indiyə qədər ordusunu heç belə deyək, faiz nisbəti ilə götürsək, 40-45 min arası dəyişib. Faiz nisbəti ilə bu edir 70-75%. Ordunu 70% komplektləşdiriblər, 30% zaten sənin kvotun var. Əgər gücün çatırsa ilə 30%-i yerləşdir də, bundan ötürü bəyanat verməyə ehtiyac da yoxdur. Bu zaten sənə icazə verilib. Niyə etmirdin ki, bunu bəyanata salıb, nə bilim, yüksək bir naliyyət kimi qələmə vermək real deyil. Bugünkü günə haradasa 42-43 min ətrafında dəyişir. Onların da sayı yerli əhalidən, yəni o sərhədyanı ərazidə yaşayan əhalinin cəlb edilməsi ilə əldə olunur. Digər bir məsələ bu təkmilləşdirilməsi, silahlı qüvvələrin və s. Bizim həm PUA görüntüləri var əlimizdə, həm ön xəttə müşahidə məntəqələrimiz var, həm özümüz ezamiyyətdə oluruq, daim olaraq mən məmnuniyyətlə bu tədbirlərdə iştirak edirəm. Oranın bir üzvü kimi mən hərdən bir gedib orada alıb, heç olmasa özümü orada rahat hiss edirəm. Müşahidə edirəm. İnanırsınız, o ön xəttdə bunları təmin eləmək, müdafiə rayonları bunları vermək və s. Müşahidə heç birini bunu, mən öz gördüyümü demirəm, mən müşahidə dəftərlərinə baxıram, komandirlərlə söhbət edirəm. Ön xəttdə heç bir döyüş texnikasından sözü bət getmir. Yalnız gözə çarpan gündə bir və ya iki nə isə dəfə ərzaq daşıyan avtomobillərin hərəkətidir və həftədə bir, iki dəfə ola bilsin komandanlıqdan kimsə uazlarla, o da komanda qərargah məntəqələrinin qalan hərəkətliliyin, yəni döyüş texnikasının hərəkətliliyi hazırda sıfır deməsəm də çox aşağı səviyyədədir. Ədalət bəy, belə bir sual ünvanlamaq istəyirəm. Ermənistan ordusunun hərbi qulluqçularının vəzifə hissini şüurlu bir şəkildə yerinə yetirməsi üçün ardıcıl addımlar atılması nəyi nəzərdə tutur? Ola bilər. Burada insana şüurlu vəzifəsini yerinə yetirmək üçün ona həyatını təmin edəcək dərəcədə maaşını verirsən, müqaviləli orduya keçirsən, 5 dənə çağırışçı yerinə 4 nəfər amma əsl döyüşçü hazırlayırsan, 10 illərlə eyni şey öyrənir, yəni profesional peşəkar bir orduya keçirsən. Çağırışla gələn əskər vətəni sevib xidmət edə bilər. Amma şuurlu şəkildə onu eləsin, hamısını eləsin bu mümkün deyil. Çünki əskərliyə gedən insan, əgər o həyatını hərbi ilə bağlamayacaqsa, onun evdə ailə ilə bağlı, təhsili ilə bağlı, o belə deyək, kariyerası ilə bağlı bəlli bir proqramları var. O insan sadəcə vətəninin borcunu yerinə yetirməyə gedib. Və buna bəziləri isə sadəcə Ermənistandan çıxıb getmək üçün gedib ki, hərbi biletində bir möhür olsun ki, ölkədən çıxa bilsin. Hərbi biletində möhür olmayanların ölkədən çıxmasında bir problem var. Keçən il ki çağırışa mən nəzər edirdim, deməli 100 nəfərdən çox çağırışçı 43 kiloqramdan az çəki ilə və enurez, yəni bilirsiniz xəstəliyi, enurez xəstəliyi ilə orduya çağırılıb. Sən enurez xəstəliyi ilə gələn bir insanın necə edəcəksən ki, o şuurlu şəkildə xidmətini davam etdirsin? Bu əskər kollektiv içində daim təziqlərə məruz qalacaq. Mümkün deyil, çünki bilirsiniz, bu xəstəli insanın özünün nasıl deyil, o yerini hiss edəcək, bunun bir qoxusu var, bunu bir təmizləyən, hər gün o çimmək şansı varmı, yoxmu, bu da sual altındadır. Belə bir əskərin çağır, bu yandan da şuurlu ordu yaradacam. Şuurlu ordu yaratmamışdan qaba bu xəstəni müalicə ilə. 43 kilo onun bəlk külək olsa, külək aparacaq. Hələ yeməyin də oğlunun evdən deyirsən daşıyır. Bu, nə bilim, belə artıq bəzən söz tapmaqda da çətinlik çəkirəm ki, yəni, heç olmasa, yaz ginən ki, vətənsevər ordu yetişdirəcəm, yenə başa düşüm. Vətəni sevməlidir, hər bir insan sevməlidir. Amma şüurlu xidmət üçün ödəniş şərtdir. Bu, peşəkar ordunun
belə deyək, kriteriyasıdır. Fərqlidir. Son olaraq belə bir sualım var olmaq istəyirəm sizə. Ermənistan ordusu kiber texnologiyalardan onu avtomatlaşdıran idarə etmə sistemi ilə birgə tətbiq etməyi, həmçinin dəqiq artilleriya silahlarını əldə etməyi planlaşdırır. Bu sahədə müqayisə aparmaq mümkündür ümumiyyətlə? Mümkündür. Deyim necədir. Deməli, diqqət edin. Burada avtomatlaşdırılan sistemlərdən biz əvvəldə danışdıq, ona çox dərin girməyəcəm. Zatən tək ordunun avtomatlaşdırılması Ermənistanın hərbi deyil, dövlət büdcəsinə başa gələcək bir tədbirdir. Yəni, bu çox bahalı bir delikatesdir. İkinci bir tərəfdən, uzaq vuran yaylım atəşli reaktiv artilleriya sistemlərinin alınması, kiber texnologiya və s. və ilaxır. Bu, Azərbaycanın atdığı addımlara cavab olaraq səsləndirilən fikirlərdir. Bir Polonez sistemi təxminən 160 milyon dollardır. Ermənistanın bir yaxud dedim ki, bir ildə sadəcə yemək, içmək, təchizatdan sonra 100 milyon dolları qala bilir büdcədə. O da bu ilə artırılıb. Bunu yeməməyə mi, artilleriya sisteminə mi, kiberə mi, avtomatlaşdırmaya mı, geyimi düzəltməyə, hansı birinə xərcləyəcək? Artilleriya sisteminin bir divizyon üçün olan dəsti 160 milyondur. Ondan da bahalı silah sistemləri var bizim istifadəmizdə. Mən demirəm, sadəcə adını çəkib deyə orada deyanıram. Bunun 100 milyonun var. Heç bir şey eləməsən, bunun yarısını ala biləcəksən. Palanizdən danışıram, məsələn, güzəl. Bəs digər vədlərini ələ yerinə yetirəcəksən. Vəd vermək asandır. İlin axırında gələn il. Mən o vədlərə görə suallarla yəqin görüşərəm, sizdən səsləndirərəm, hansını yerinə yetirə bildilər. Bu mümkün deyil, vəd verməklə olmur. Çox böyük rəqəmdə bir kreditlər də vermək istəyən ölkələr yoxdur. Ayrılırlar bəzi. Paşinyanı Avropaya yaxınlaşdırmaq üçün bəlli bir rəqəmlər atır Avropa, amma bunların miqdarı ordu miqyası üçün deyil. Ordunu gücləndirmək üçün bir manat da ayrılmır. Rusiya deyilsə, Rusiyada 100 milyonu almaq üçün 10%-in Ermənistan ödəməli idi 10 milyonun, 90 milyonun Rusiya verirdi. Bunun ötürü 2 il gücləndilər 10 milyonu tapmağa. Rusiyada əvvəl 200 milyon milyardlıq silah verirdi, sonra düşdü 200 milyona, indi düşüb 100 milyona. Bu da nədən irəli gəlir? Ehtiyat elədi ki, Rusiya düşünür ki, birdən Ermənistan Avropaya meyillənər, oradan kredit götürər və yaxud da oradan borca silah qırıcıları alar. Münasibətlərdə soymalar baş verər. Rusiya Ermənistanı itirmək istəmir, bəllidir bunun Qafqazda. Belə bazası olan yeganə ərazidir. Rusiya buradan çıxmaq istəmir Ermənistan ərazisindən. Buna görə də Ermənistanda qalmaq üçün bu qırıcıları uzun müddətli bir il, iki ilə verəcəm, az-az kredit belə filan. Belə bir proqram qurdular ki, Ermənistanı əldə saxlasın. Əslində qalarsa Rusiyaya Ermənistan lazımdır, ona ehtiyacı var. Amma Paşinyansız bir Rusiya. Çünki Paşinyanın siyasi xətlərində həm Rusiyanın indiyə qədər əməkdaşlıq etdiyi bəzi rəhbərlərin həbsə salınması, KTMT rəhbərinin həbs edilməsi, digər tərəfdən Avropaya meyillənməsi Rusiyanın maraqlarına cavab vermir. Bu təbiidir. Mən indiyəcən səni silahlandırdım, qorudum, necə deyərlər, acından ölməyə qoymadım, məhv olmağa qoymadım. İndi sən də məndən istifadə edib, həyatda qalıb, üzvü sağa, sola çevirirsən. Bu, təbiidir. Buna görə də Ermənistanın şəxsi artilleriya sistemləri, kiber texnologiya, buna nə imkanı çatmır. Onları almaq mümkündür, əldə eləmək mümkündür. Üç nəfər adamı yığıb bir otaqda, kompüterdə IT mütəxəssisi yığmaq bu kiber texnologiya deyil. Bundan ötürü texnoloji vasitələr və onlar kifayət qədər bahadır. O kompüterlər, belə deyək, heç yuxumuza da girmir. Hər gün yeni bir şeylər çıxır. Üç nəfərə 30-20-san, hansısa sayta hücum edirsən, onu sındırmaq. Bu, kiber texnologiya deyil ki. Kiber texnologiya oturursan burada, avışda qalxmağa hazırlaşan bir təyyarəni, ya qırıcını söndürürsən. O qalır yerində. Bu olur kiber. Hücum, kiber
mübarizə. Yoxsa mən burdan oturum, hansısa saytın girim, orada nə bilim, hansısa şəkil qoyum. Bu yüngüllükdir, bu başqa şeydir, xakirlikdir bu. Kibir başqa bir şeydir. Kibir hüzum, kibir qoşun, kibir qüvvələr. Bu dünyada var, yaradılır. Estoniyada tədbirlər keçirilirdi. Orada 5-10 nəfər qruplar, komandalar yığıldılar. İki ölkə prezidentinin, o vaxt Obama ilə İngiltərə baş naziri, səhv eləmirəmsə, əvvəlki idi, Terezadan əvvəlki baş nazirin dövründə, razılaşdırdılar, bir ölkədən digərinə gedən sürət qatarın dayandırdılar. Estoniyadan. Estoniyadan İngiltərədə hərəkət edən qatarı dayandırdılar. Kiber hücum budur. Vərəqdə mən də yazaram, kiber filan. Bu vəsait tələb edir, beyin tələb edir və yetişdirilməsi üçün insanlar buna 15-20 il qabaq başlayıblar. Bir ilə, beş ilə olacaq bir şeylər deyil. Qüvvələrin nisbətinə gəldikdə isə Ermənistanın bugün Çin istehsalı olan VM 80-ləri var, 4 ədəd, bəzi mənbələr 8 ədəd deyir. Rusiya istehsalı olan 12 ədəd smirçiləri var. Bunun, nə bilim, əsas zərbə qüvvəsi bunlardan ibarətdir. O dediyi artilleriya sistemlərinə gətirirəm. Azərbaycanın sadəcə 10 dənə Polonez var, 30 dənə smirç var, 21 ədəd Çin-Türkiyə birgə istehsalı olan T-300 qasırğalar var. Bunların da, belə deyək, digər sistemlər də var. Mən əlavə eləmək istəmirəm, Sakaryalardır, Türkiyədən aldığımız, sonra İsrail istehsalı olan larlar var, ekstra var. Bunların hamısının cəmi gəldikdə burada nisbət arasında böyük fərq var. Beynəlxalq mütəxəssislər də zaten vurğuluyurlar, yəni hesabatlarda da görünür ki, Azərbaycan son 3 ildə 1000-dən çox müxtəlif artilleriya vasitələri alıb. Yəni 3-ü, 5-i, 10-u 1000-lə müqayisə edilməz. Bu müqayisəsini özləri də bilir. Zaten Ermənistan hakimiyyətinin davamlı olaraq çıxışlarında sətiraltı olaraq Azərbaycanla rəqabət apara bilməməsi bəlli edir. Buna görə hay-küy salıb Avropanı, dünyanı başlarına yığırlar ki, bunun qarşısını ala bilsinlər. Ona görə də baxmayaraq ki, düşmən zəifdir, vasitələri kifayət qədər belə deyək, rəqabətə davam gətirə bilməz, amma yenə də ordumuz daim hazırlığını davam etdirməli, silahlarımızı daim döyüşə hazır vəziyyətdə saxlamalıyıq, təlimlər ən yüksək səviyyədə qarşılıqlı, iki tərəfli müxtəlif dövlətlərlə münasibətlərimizi daim hərbi münasibətlər, hərbi texniki sahədə münasibətlərimizi yüksək səviyyədə saxlamalıyıq, hər anda döyüşə hazırlaşmalıyıq. Çünki əgər bu artıq danışıqlar prosesi belə deyək, son mərhələdədir. Bu proseslər əgər nəticə verməzsə, ordumuz başqa yolu qalmayacaq. Müharibə yolu ilə torpaqlarımızı azad etməyə daim hazır olmalıdır. Təşəkkür edirəm, Ədalət bəy. Əziz izləyicilərimiz, xatırlatmaq istəyirəm ki, bugünkü qonağımız Orda saytının hərbi eksperti, ehtiyatda olan mayor Ədalət Verdiyev idi. Sağ olun.